Evliliklərindəki problemlərdən danışdılar. Məlumata keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Uzun müddətdir evliliklərində problemlərlə gündəmdə olan Murad İsmail və Ülviyə Xəlilbəyli efirə çıxıb. Onlar yazır ki, cütlük Zaharla Günaydın verilişində qonaq olub. Onlar birlikdə aralarındakı problemlərdən danışıblar. Aparıcı Zahar Baxşəliyevin həyatdakı Muradı yoxsa səhnədəki Muradı çox sevirsən sualına Murad həyatdakını sevir ki, Ülviyədən səsimə qarşı sevgi görməmişəm deyə cavab verib. Ülviyə isə səsini bəyənirəm. Sadəcə çox zil oxuyanda deyirəm bu qədər zilə çıxma. Səhnədəkini sevirəm. Çünki həyatda çox çətin adamdır. Açıqlamaq istəmirəm. Özü çətin xüsusiyyətlərini desin. Bundan sonra Murad, mən dürüst adamam. Dediyim sözə əməl olunmayanda xasiyyətimi göstərirəm. Ülvi əsəbləşəndə 3-4 il əvvəl olan söhbətlər də yadına düşür. Mən isə tez əsəbləşib, tez də unuduram. Lakin dediyim söz əməl edilməyəndə özümə qarşı hörmətsizlik kimi qəbul edirəm. Bizim mübahisələrimizin səbəbi xarakterimi dəyişməməyimdən irəli gəlir. Mən həmişə belə olmuşam. Ülviyə bu sənətə gələndə bilib ki, necəyəm, tələbim, istəyim nədir? Ona uyğun hərəkət etməyəndə söz-söhbət olur. O isə məni dəyişmək istəyir. Mən dəyişmirəm. Özümü çətin adam saymıram. Çünki kollektivdə çalışıram. Sadəcə xarakterim var. Xarakterisiz adamlardan zəhləm gedir. Xoşuna gəlməyən nə isə hiss etdirməmək düzgün deyil deyə bildirib. Ülviyə Xəlilbəyli isə, mən də xarakterli insanam. O niyə məni dəyişməyə çalışır? Özü dəyişməsin, məni dəyişir. Bu necə olur? Bəzi yerlərdə susub ailəmin xətrinə dəyişmişəmsə, içdən etməmişəm. Hardasa özümü biruzə vermişəm deyərək cavab verib.